Salam əziz şagirdlər və abituriyentlər. 2015-ci il qəbul imtihanında blok 3-də düşmüş sualları izah edəcəyik. Birinci sualımızda tələb budur ki, vurğuya görə məntiqi artıcılığı tamamlayın. Burada 3 söz verib bizə. Gördüyünüz kimi, diksiya, dizel və xronika. Dördüncü də boşluq bıraxıb və biz burada 5 cavabdan birini uyğun gələni, məntiqi ardıcılığı hansı söz tamamlayırsa onu seçməliyik. Baxaq görə vurğuya. Diksiya, vurğu burada birinci iyə düşür. Dizel, vurğu yenə birinci hecaya düşür. Dizel. Kronika, yenə burada gördüyünüz kimi vurğu birinci hecaya düşür. Deməli, bizdə məntiqi ardıcılıq odur ki, dördüncü sözdə vurğu birinci hecaya düşən söz olmalıdır. Piyale. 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 Gördüyünüz kimi burada vurğu əyə düşdü. Məxrəc. Məxrəc. Burada da yenə sonuncu hecaya düşdü. Virus. Virus. Baxın, virus. Burada virus da vurğu birinci hecaya düşdü. Bayetika. Burada vurğu düşür ikinci hecaya. Combine, combine demirik, combine deyirik, combine. Burada vurğu yenə sonuncu hecaya düşdü. Və şagirdlər, bizdə bu sualda cavab olacaq virus. Cavab C bəndi.